Salam cənab. Daxilişlər Nazirimiz Vilayət Eyvazov. Mən dəfələrlə sizə müraciət edirəm. Naxçıvan polis şöbəsinin polis rəisi haqqında məlumat verirəm. Heç birinin nəticəsini görmürəm. Ha vaxta müraciət biz eləyiriksə, deyir, öz əhsini tapmır. Bugünləri post patrol, mənim oğlum girib şəhər marketindən çörək alarkən, gəlir sataşı söhür təqir edir. Çölə də çıxıb bu maşından çörək alıb çıxanda, post patrol tökülüb buna kamerayla, çəkilişlə, şov yarada yarada, şov proqramı düzəldə. Mənim oğlum aparıblar. Mənim oğlum işkiçən deyil, narkoman deyil. Mənim oğlum siqaret də çəkmir. Tərbiyəli bir uşaqdır. Naftalan polis rəisi mənim uşağımdan nə istəyir, məndən nə istəyir bilmirəm. Nə umacağı var məndən, onu da bilmirəm. Dəfələrlə mənə sataşır, dəfələrlə məndən iyəşir. Bir dəfə oğlum Rusiyadan gələndə uşağımın başına itin oyunlaşdırdı, 70 min rus pulunu batırdı. Cibindən öz işçiləri götürmüşdü. Həmin polis rəisi, naftalan polis rəisinin arxasında kim durursa, xahiş edirəm mənə kömək eləyin. Mənim uşağım qeyri-qanunu aparıb. Post patrol əgər görürsə mənim oğlum maşını qeyri-qanunu pis saxlayıbsa, mənim uşağımı çağırsın polis qayını, qay cərməsi 20 manatını eləsin. Mənim uşağımı şov yaradıb, oradan aparmağın nə mənası var? Uşağım işkiçən deyil, uşağım sərxoş deyil. Özləri qəsdən bu şəraiti yaradırlar. Xahiş edirəm, cənab nazir, cənab prezident, mənə kömək eləyin. Mən sizdən kömək istəyirəm. Mən veteranam, oğlum da veterandır. 44 günlük müharibənin iştirakçısıyıq. Bizə kömək eləyin. Eləmirsiniz də, mən cənab nazir, gəlim nazirin qabağında özümü od vurum, yandırım. Siz də görün ki, bu qanunsuzluğu görə-görə, siz görə-görə mən bu qanunsuzluğa qurban gedirəm. Təşəkkür edirəm. Sil. Allah, hə.